Əşyalı, çıxarışlı, 3 otaq, kürsülü, əla bir həyət evi çəkib sizə təqdim edirəm. Xırdalan şəhəri Milyonərlər məhəlləsi, 8 nömrəli məktəbə yaxın məsafədə. 5 daş kürsülüdür. Kombisi var, tam dolu əşyalı, 3 otaq, qəşəng səliqəli bir həyət evidir. Belə balaca bir xudmani həyəti var. Əsas ev yaxşı evdir. Qiymət çox əla bir qiymətdir. Deməli, hazır köç yaşa bir evdir. Deməli, evə daxil oluruq. İlk öncə burada. Qiymət çox əladır. Bizim burada ilk öncə qonaq otağımız. Əşyalar qalır. 3 otaq, kürsülü, kupçalı, tam mülkiyyət kupçalı da, torpağın da kupçası var. 70 min manat. 70 min manat mebellər qalır. Qiymət əladır. Xırdalan şəhəri 2-ci Milyonərlər məhəlləsində. Burada da bir yataq otağımız. Bu yataq otağında mebelləri var və qalacaq. Orada da digər yataq otağı var. Yataq otaqlarının genişliyi əladır. Ümumi olaraq evin kvadratı çox əladır. 2 yataq otağı, bir qonaq otağı, mətbəx, sanuzel və balaca xudmani həyəti və kürsüsü və əşyası və çıxarışı və qiyməti 70 min manat. Real alıcı evə baxandan sonra endirim olunacaq. Əlavə sual olarsa aşağıda qeyd olan nömrə ilə əlaqə saxlaya bilərsiniz.